Cəmal bəy, gözünüz aydın. Çox sağ olun. Çox sağ olun. Necə qarşıladınız bu xəbəri? Bu xəbəri yüksək dərəcədə. Allahın köməkliyindən indi eşitmişəm ki, ya bu gün, ya sabahlarım evdə olmalıdır. Onu gözləyirik səbirsizliklə hamımız. Ailədə necə qarşıladılar? Ailə xəbər eləyir. İlk xəbəri sizə kim verdi? Ailəm. Təbrik edirəm. Ona nə ittihamları sürülmüşdür? Nə bilim valla, deyirlərdi ki, belə bir narkotik tutmuşdular, amma bu iki nə akademiya qutaran uşaq, nə bilim, necə deyərlər? Bu, heç bir şeylə məşğul olmayan uşaq gəldi burada bizim deputatlığa namizəd vermişdi. Ondan üç gün sonra götürdülər, qoydular içəri. Mənə də çox maraqlı gəldi ki, bu nəyə görə belə ola bilər ki? Bu, Azərbaycan vətəndaşı deyil ki. Elgizin özü ilə danışa bilmişsiniz, imkan tapmışsınız, yoxsa? Xeyr, bugün də danışa bilməmişəm, heç türə. Amma zəhərlərimiz çoxdur. Allah canını, yaxşı insanların Allah canını sağ eləsin. Belə ki, zəhərlər çoxdur. Çox gəlir, nə qədər desən. Gözləyirik indi Elgizin gəlməyini. Elgizin gəlməyinə də ki, qurban olmalıdır indi. Ya bu gün, ya sabah uyuyur, evdə olmalıdır. Ən böyük, elə bil, həyətə qayıtmışım. Bu, sizə bir Novruz hədiyəsi oldu. Bəli, Novruz hədiyəsi. Özlə necə lazımdır? Gözələnimizdən hədiyə. Bir daha təbrik edir, gözünüz aydın. Sağ ol, qardaşım. Çox sağ olun, minnətdaram. Gəldiyiniz üçün, müsabəqəyi götürdüyünüz üçün mən öz minnətdarlığımı bildirirəm sizə. Yəni, Elgizlə elə sakit uşaqdır da, indi nə demək olarına? Amma bu dərəcədə olmamalı idi. Bu dərəcədə olmamalı idi. Nəysə. Ay, can qadanalım. Şükür Allah'a. 5 lira ya, kadar eşittim ki. Oh işte. Ha. Saklamış ha. Aa, hamısı bilirler, hamı bilir, hamı. De. Kimlər edəcəyə mən bilirəm da bu şey. Ha? Var ha. Kim var orada? Baxdalar deyən deyəm. Bir Rüstəmzadə. Qiyas İbrahimov. Bayram Məmmədov. Əli İnsanov. Elgiz Qəhrəman sən. Rəşad Ramazanov. Fuad Qəhrəmanlı. Fikrət Fərəzməzoğlu. Murad Ədilov. Tofiq Əsənli. Rüfət Səfərov, Nicat Əliyev,